Salam əzizlərə, bu videoda karandaş mövzusunu izah etməyə çalışacağım. Karandaş mövzusu kifayət qədər çətin və bir o qədər də maraqlı mövzulardan biridir və son illər həm qəbul, həm sınaq imtahanlarında kifayət qədər istifadə olunan bir sualdır. Və bu videodan sonra bu mövzu, ümid edirəm ki, hər birinizdə tam aydın olmuş olacaq. Deyir ki, ilk nümunəmizdə, qırmızı və sarı karandaşlar, sarı karandaşların yanaşı 2-dən, qırmızı karandaşların yanaşı 4-dən artıq olmaması ilə şərtilə düzülür. Əsas bura qədər oxumuş olaq. Bura qədər. Aha. Bura qədər oxuduğumuz məlumata əsasən başa düşdük ki, məsəl üçün, bir sarı ola bilər, iki sarı da ola bilər, amma üç sarı yanaşı ola bilməz. Artıq bu qaydalara uyğun gəlir. Deməli, bizim misalda sarı karandaşların sayı 2 və ya 2-dən daha az yanaş ama. Söhbət yanaş olmaqdan gedir. Yəni 9 dənə karandaş varsa, bunun 4 dənəsi də sarı ola bilər. Amma yanaşı 4-dən ola bilməz. Qırmızı karandaşlar isə yanaşı 4-dən artıq ola bilməz. Yəni 4 və ya 4-dən az ola bilər. Məsələ budur. İndi biz burada normalda həm sarını nəzərə alıb, həm qırmızını nəzərə alaraq işləsək, bu kifayət qədər çətin olmuş olur. Ona görə də hələ ki, sarını nəzərə aldığımız, amma qırmızını nəzərə almadığımız halları yazacağım. Və bunun üçün də ikinin qüvvətlərindən istifadə edəcəm. Məsəl üçün, bir karandaş götürsəm, 2 üstü 1, yəni 2 ehtimalda düzülüş ola bilər. Bax, göstərirəm bunu. Bir karandaş götürsəm, həmin karandaş ya sarı ola bilər, ya da qırmızı. 1, 2, gördünüz mü? 2 ehtimal oldu. Ona görə buraya yazdım 2. Əgər 2 karandaş götürsəm, 2 üstü 2 ehtimal olmalıdır. Yəni 4. Yəni 2 karandaş olan versiyaları sizə yazıram. Baxın, sarı-sarı problem yoxdur. 2-dən olar, 2-dən artıq olmaz. Sarı-qırmızı, qırmızı-sarı və qırmızı-qırmızı fikir verin. 4 dənə ihtimal oldu. Ona görə buraya yazdım 4. Üçüncü də olacaq 2 üstü 3 ehtimal. Artıq burada 8 ehtimal oldu. Amma 3 karandaşda olan ehtimallara baxın. Məsəl üçün ola bilər qırmızı, qırmızı, qırmızı. Ödəyər. Çünki qırmızını nəzərə almırıq. Ola bilər qırmızı, sarı, qırmızı. Ola bilər qırmızı, qırmızı, sarı. Ola bilər qırmızı, sarı, sarı. Bu bir, qırmızı ilə bitənlər. Bir də sarı, qırmızı, qırmızı ola bilər. Sarı, sarı, qırmızı ola bilər. Sarı, qırmızı, sarı ola bilər. Sarı, sarı, sarı ola bilməz. İndi bir dənə diqqətlə baxın. 3 karandaş olanda həqiqətən 8 dənə ehtimal oldu. Bura 8-ini də yazdım. Amma bir dənəsi ödəmir deyə 2 üstü 3-dən 1 çıxıram və 3 karandaşda olur 7 ehtimal. İndi 4 karandaşla işləyək. 4 karandaşda əslində 2 üstü 4 ehtimal olmuş olacaq. Amma burada da ödəməyən ehtimalları olacaq. İndi mən bura 16 ehtimalın 16-sını da yazıb sizi yormaq istəmərəm. Və onsuz da yazmaq o qədər məqsəd uyğun deyil. Bunun qaydasını tutandan sonra artıq birbaşa həll eləmək olur. 4 karandaş olanda ödəməyən cəm 3 dənə ehtimal olur. Və bu 3 dənə ehtimalda birisi mi hansıdır? Sarı, sarı, sarı və qırmızı ilə bitən, sarı, sarı, sarı və qırmızı ilə başlayan və hamısı sarı olan ehtimal. Bu 3 dənə ehtimal ödəmir deyə 3 çıxdım. 5 karandaş olanda olacaq 2 üstü 5, 32. Bu səfər 32 ehtimal içərisində 8 dənə ödəməyən ehtimal olmuş olacaq. Bu da olacaq nə? 24 bu formada. İndi bilirsiniz nədir məsələ? 1, 3, 8-i yadda saxlayın, baxın. Yəni təbii ki, həm növbəti izahlarda, həm də növbəti sizin eləyəcəyiniz həllərdə bu 1, 3, 8 həmişə ödəyəcək. Elə bil ki, 2-dən artıq icazə vermirsə, İlk dəfə qayda 3-cü karandaşda pozulacaq. Və ilk dəfə qayda pozulanda 1 çıxıram. Növbəti dəfə qayda pozulanda 3 çıxıram. Növbəti dəfə qayda pozulanda 8 çıxıram. Bu qayda heç vaxt dəyişməyəcək. Yəni bu tipli misal veriləndə və təkcə birini nəzərə alanda bu formada çıxa bilərsiniz. Təbii ki, 6-cı karandaşı tapanda yenə davam eləyə bilərik, amma son olaraq bir məqamı deyim. Burada əgər 2-dən artıq qırmızı sarı karandaşa icazə vermirsə, burada elə bir Fibonacci yaranır ki, 3 dənəsi ardıcıl toplansın. 3-dən artıq demirsə, 4 dənəsi toplanır. 4-dən artıq demirsə, 5 dənəsi toplanır. Yəni söhbət birinci addımdan gedir. Baxın, 2, 4, 7-nin cəmi 13. Gördünüz mü? 3 dənəli topladıq, oldu Fibonacci. 4, 7, 13-ü topladım, 24. 7, 13, 24-ü topladım, elədi 44. Deməli, 7-ci karandaşda
13, 24, 44 toplayacağım. Eləyəcək 81. Bax bu format. Hələ ki, sarıları nəzərə aldıq. Ehtimallar bu qədərdir. Amma bu ilə götürüb işləməyin ha. Bilirsiniz niyə? Çünki bunların içərisində qırmızının da qaydanı pozduğu hallar var. Məsəl üçün, qırmızı 4-dən artıq ola bilməz deyirsə, bir karandaşda qırmızıya heç bir problem yaranmır. İki karandaşda yaranmır. Üç karandaşda yaranmır. Dört karandaşda yaranmır. Beş karandaşda yaranır. İlk defa kayda pozulanda 24'ten bir çıram eliyir 23. Bilsin mi kaydanı pozan hansıdır? Beşinci karandaşda beşi de kırmızı olan nümune, yani beşi de kırmızı olan yani nümune kaydanı pozmuş olacak. Ona göre bir çıktı. İkinci dəfə qayda pozulanda yenə 3 çıxıram. Üçüncü dəfə qayda pozulanda 8 çıxıram. Fikir verin. 1, 3, 8 həmişə ödəmiş olsun. Bunu yazdıq. İndi sənə deyir ki, toplam sayıları 3 karandaş olsa, 3 karandaş olanda olub 7. Toplam sayıları 4 karandaş olsa olur 13. Toplam sayılar 6 karandaş olsa olur ehtimal sayı 41. Toplam sayılar 7 olsa olur ehtimal sayı 73. Bunları yazdıq, düzdür mü? İndi sənə deyir ki, bunların rəqəmləri cəmini tap və onları artan sırayla düz. Baxın, normalde bəzən tələbələr bu boyda misal həll edir. Ən axırda 1, 2, 3, 4 deyə düzür. Bu səhvdir. Çünki təbii ki, 7, 13, 41, 73 deyə düzməzsən. Çünki elə düzəcəkdir insan, onsuz da bu qədər həll boşuna idi. Çünki karandaş sayı artdıqca ehtimal sayı artacağı üçün ədədlərin ardıcıl yazılmasını səndən istəməz. Burada ədədlərin yox, rəqəmləri cəmini istəyir. Baxın, rəqəmləri cəmini artma ardıcıllığı ilə kodlara uyğun düzün. Əlimdə var 7, 13, 41, 73. Bu 4 ədədə diqqətlə baxın. Rəqəmləri cəmi ən balaca olan 13 var. Rəqəmləri cəmi 4-dür. Və kodu nədir? 2. Deməli, əvvəl yazıram 2. Soram 41 var. Rəqəmləri cəmi 5-dir. Soram yazıram 3. Soram 7 var. Təbii ki, rəqəmləri cəmi 7-dir. Yazıram 1. Soram 73 var. Rəqəmləri cəmi 10-dur. Yazıram nə? Kodu da 4. Yazıram 4. Testin düzgün cavabı olacaq. 2, 3, 1, 4. Bu videoda bütün detalları bir-bir dedim. Və həddindən artıq detal dedim. Bu detalları götürüb bir parça halında birləşdirə bildiyiniz an artıq bu mövzunu çox rahatlıqla işləyəcəksiniz. Bu detalları başa düşəndən sonra növbəti misalı artıq daha sürətli şəkildə fasiləsiz izah eləyə bilərim. Qırmızı və sarı rəngli karandaşlar, sarı karandaşların 3-dən artıq, qırmızı karandaşların 4-dən artıq olmaması ilə şərti ilə düzülür. Deməli, qırmızı karandaşlar, qoy sarıdan başlayıq. Sarı karandaşlar 3-dən artıq ola bilməz. Qırmızı karandaşlar isə 4-dən artıq ola bilməz. Bunu yazdıq. İndi yenə də baxın, balacasından başlayın. Və birinci sarını nəzərə alın, qırmızını nəzərə almayın. Artıq burada bayaqçı qədər bir-bir yazıb göstərməyəcəm. Bu detalları tutduğunuzu düşünürəm. Bir karandaş olanda iki üstü bir ehtimal olur. Olur iki. Yəni sarıya hələ problem olmağı çox var. İki karandaş olanda iki üstü iki ehtimal olur. Yəni dört. Üç karandaş olanda iki üstü üç ehtimal olur. Yəni səkkiz. Hələ ki problem yoxdur, 3 tənəsi olar. 4 karandaş olanda 2 üstü 4 ehtimal olur. Amma artıq 3-dən artıq olmaz deyirsə, ilk problem 4-də yarandığı üçün burada 1 çıxıram. Olur nə? 15. İndi bilsin niyə problem yarandı? Çünki 4 tənə də sarı, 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 sarı. 4 tənə sarı olan ehtimal yanlış idi. Ona görə 1 çıxdım. 5 karandaş olanda 2 üstü 5 çıxılsın 3 olmuş olacaq. Yəni 20, 32, 29 formada. 6 karandaş olanda 2 üstü 6 çıxılsın 8 olmuş olacaq. Yəni 56. İndi 7-ci tapmaq üçün Fibonacci axtara bilərik. Bilirsiniz nədir? 1, 3, 8 həmişə ödəyəcək. Yəni bunu yazın, sonra Fibonacci axtarın. Bayaq nə dedim? 3-dən artıq qırmızı olmaz deyirsə, elə bir Fibonacci yaranmalıdır ki, son dördünü toplayasan. Baxın, 2, 4, 8, 15. Bu dördünü topladım, elədi 29. 4, 8, 15, 29. Bu dördünü topladım, elədi 56. 8, 15, 29, 56. Hamısını topladım,
Elədi 108. Ehtimallar buydu. Sarını nəzərə aldıq. İndi gəlin qırmızını nəzərə alaq. Qırmızını ayrıca nəzərə almaq lazım. Dörddən artıq olmaz deyir. Birincidə problem yaranmır. İkincidə problem yaranmır. Üçüncüdə problem yaranmır. Dördüncüdə problem yaranmır. İlk problem 5-də yarandığı üçün. İlk dəfə problem yarananda 29-dan 1 çıxıram, olur 28. 56-dan 3 çıxıram, olur 53. 108-dən 8 çıxıram, olur 100. Gördünüz mü bu formatı? Bunu yenə eyni formada tapdıq. Burada başqa şey də soruşa bilər. Rəqəmlər cəmi də soruşa bilər. 7-ci topa qədər hər şeyi bilirsiniz. Yəni artan sıra, azalma sıra, hər şeyi soruşa bilər. Burada sual fərqlidir. Bir, bu karandaşların birlikdə sayı ən azı neçə olmalıdır ki, mümkün düzülmə variantlarının sayı 3 rəqəmli ədədə bərabər olsun. Bilirsiniz mi, əslində sualı sadə formada soruşsaq nətər deyə bilərik? 3 rəqəmli ədədi ilk dəfə neçənci karandaşda görürsünüz? Və hər şey gözünüzün qabağındadır. 3 rəqəmli ədədi ilk dəfə neçənci karandaşda görürsünüz? 7-ci. Demək testin düzgün cavabı nədir? 7. Amma təbii ki, həmişə belə yazmayın da, şərti diqqətlə oxuyun. Məsələn, bu boyda yol gəlib, başqa bir sualın cavabına bunu yazsanız problem olar. Məsəl üçün, sual versə ki, bu karandaşların sayı birlikdə ən çoxu neçə olmalıdır ki, mümkün düzülmə variantlarının sayı iki rəqəmlə də bərabər olsun. Onda sual bilirsiniz mi nə deyir? Deyir, ən son neçənci karandaşda iki rəqəmli ədəd görürsən, onda cavab olacaq 6. Uzun sözün qısası, misalın gedişatı burada gördüyünüz kimidir. Sona qədər gedin hər şey belə, amma şərti tam oxumadan variantı seçməyin. Çünki karandaş suallarında bu formada gedirsiniz, amma hər dəfə sonda fərqli bir şey soruşa bilər bu formada. Ümid edirəm ki, tam olaraq fikrimi çatdıra bildim. İki nümunə arxa-arxaya baxandan sonra təbii ki, sizdə bir fikir formalaşmalıdır. Amma bu formalaşan fikrin tam olaraq oturuşması üçün təbii ki, özünüz bir nümunə həlləməlisiniz. Yəni, özünüz bunu misala tətbiq eləyəndən sonra tam olaraq hər şey mükəmməl şəkildə yerinə oturacaq. Ona görə də bu tapşırığı həll eləyəndən sonra tapdığınız cavab variantlarını rəy bölməsində qeyd eləyə bilərsiniz. Və qeyd eləsəz, daha çox tələbə qeyd eləyib düzgün tapdığını görsəm, təbii ki, videonun məqsədinə çatdığını düşünmüş olacaq. Ümid edirəm fikrimi çatdıra bildim. Ümid edirəm faydalı bir video olmuş olar. Uğurlar əlinizə.